Demek dünənki günü, ayın 15-ci tarixi, 14 tarixi gedmişəm polis şöbəsinə ittiham haqqım verilməyə rədd cavabı verib. Gözünə girsin o polisin deyilə. O budur, rədd cavabı verib öz başına. Ağzına nə gəlib yazıb bura, nədir bilmirəm heç. Sabirabad rayonu, Qalağayın kənd sakini Hüseynov Rəhim, rayon polis şöbəsinin baş vermiş cinayət faktını öt bastır etdiyini iddia edir. Şikayətçi bildirir ki, qonşusu onun həyat yoldaşından baxması üçün zinət əşyasını alıb, lakin qaytarmayıb. Bununla bağlı Sabirabad rayon polis idarəsinə və prokurorluğa şikayətlər ünvanlayan kənd sakini hələ də məsələnin araşdırılmadığını bildirir. Qeyd edək ki, iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Əvvəla salam, mən Hüseynov Rəhim Rafiq oğlu, Sabirabad rayon Qalağayın kəndində yaşayım. Özüm də 2-ci qrup əlləm, şikəssəm də, yəni sümi xəstəliyi var. Demək, ay yarım bundan əvvəl mən polisə müraciət eləmişəm, mən elə üzr istəyirəm, yoldaşımla elə bir qızıl götürüb burada lətafət atdı şəxs. Aparıb qoyub banca zaloxa, anladıb ki 15 dəqiqədə almaq istəyirəm, evə göstərim gəlinəm. O gün bugün yoxdur. Sonra polisə müraciət elədim, ay yarım bundan əvvəl. Çağırdı, dindirdi məyanda, dedi, hə, olub belə bir şey götürmüşəm, ayın axırı qaytarıb verəcəm. Nəsə eləncə də qaldı, o ayın axırı, bu ayın axırı. Sonra dəfələrlə mən polisə gedməyimə baxmayaraq, dedim, nə oldu da, nə cavab, mən, o malda başqa adamın idi, qızırlar, başqa adama məxsus idi. Nəsə, bunlar dolayı yolla, bu polis tədqiqatçı məhəddir, doladır, ora, bura, hər gün. Özə bilir şikəssə, mən gedmə imkanım yoxdur, elə kasıb adamım, mən harada gündə 2 mat, 3 mat verib Sabirabad polis şöbəsinə gedməliyəm. O qədər çağırdılar, ora, bura, belə geyir, gəl, bezdirdilər. Demək, dünənki günü, ayın 15-ci tarixi, 14 tarixi gedmişəm polis şöbəsinə ittiham haqqım verilməyə, rədd cavabı verib. Gözünə girsin o polisin deyilə, o budur. Rədd cavabı verib öz başına. Ağzına nə gəlib yazıb bura, nədir bilmirəm heç. Dedilər, ged prokurorluğa müraciət ilə, təzədən baxılsın işbə. Gəldim prokurorluğa, dedim, maska tax, maskadan istifadə elə. Yoxum idi, maska yoxum idi, sözün açığı pul da yox idi üstümdə, ala bilmədim. Orada heç yoxdur, satılan yer də yoxdur. O seyiddə, yəni pulum yox idi sözün açığı, 30 qəpik olmayandan sonra neyiniyim ki, ayıb deyir ki, yoxdur da, burada nə gizləməli şey var. Neynədimsə, mən ora qəbul eləmədilər. Məncə dedim ki, yoxdur, boyda prokurorluğu mən maska tapıb verə bilmirsən. Deyib, sən maska haradan tapaq verə, yoxdur. Özlər deyir ki, maskadan orada istifadə eləmirdi sözüm düzü. Çox şey elədim, özə yağış da verdi, yağışın altında qalmağıma baxmayaraq, prokuror mənə qəbul eləmədi. Yəni, saymamaz yana, heç dünya aləm vecinə döyürlər ki, Sabirabadın yiyəsi deyil, Sabirabadın əstəvrla. Allahı da göndəriblər bura, bildiqin eləməlidir. Ölkə başçı cənab prezident dəfələrlə deməyinə baxmayaraq ki, bu xalqı vətəndaşı incitməyir. Xidmət, xalqın xidmətçisi deyirsən, qulluqçusu deyirsən sən. Sən xalqı bura əzməyə, aşalaqılma. Mən xəssə adam, şikəssə adam, mən yeriyə bilmirəm də şikəssəm qışlarımla. Sən mən yağışın suyun altında saxlayırsan orada. Aşağılamaq, söyüb təhqirləmək nədir? Elə təhqir eləmək gərək dədəmi çıxıb suya. Elə ən böyük təhqir odur. Saymamazlığın böyük odur. Dəfələrlə, mən demişəm, mən ancaq özümə gücüm çatır, bir dəfə eləyiblər, mən onunla bağlı eləyiblər. Mən dəfələrlə, ümumiyyətlə, Sabirabadda prokurorluq orqanı yoxdur, yoxdur. Heç bəlkə də orada yox idi, yalandan deyirlər, bəhanə elədilər ki, maska, maska. Heç ola bilsin ki, heç prokuror orada olmur. Çox güman ki. Çünki bu qədər saymamazlıq ola bilməz. Həm orada olub saymamazlıq eləyibsə, yəni başı çatmır, o adam kimsə başı çatmır, anormal bir adamdır. Çox xahiş edirəm, burdan ölkə başçına səslənirəm. Tədbir görürsün bu haqda, bu barədə. Bu vətəndaşlar niyə görə belə, niyə görə qaldırırlar ki, biz cəmaatı, kasıb cəmaatı, qara milləti, prezidenti, nə bilim mən, hansısa nazirin üstünə, niyə görə qaldırırlar, niyə cəmaatını arası salırlar, bilə-bilə edirlər. Polis sən polisi, sən nə maddir mən, 100 maat, 200 maat ondan alırsan, mən ağzımı, sən niyə yummalıyam ki, mən haqqımı tələb edirəm. Mən deyirəm ki, bu adam mənə malıma, qızılma, götürüb vermir, qaytarmır. Al o verməyə, köməli gelə. Sən mən yoxsa ondan 200 maat, 300 maat alıb, mənə ələ salmalısan. Suyun altında, yağışın altında saxlamalısan, Sabirabad prokurorluğunda, polis şöbə, Sabirabad rayon polis şöbəsinin qarşısında. Şərəfsizlər, niyə eləyirsiniz bu işi? Mən sizə güllə atmışam, mən sizə nə eləmişəm ki? Cənab prezident dəfələrlə deyir.
Baba yenə deyirəm, burada deyə verir məyək, tam qərar işi bağlayıb, nəyə bağlayıb, mənim başım çıxmır, nətər bağlayıb, mən bilmirəm. Öz başına. Dəfələrlə müraciət edirəm. Ümumiyyətlə, mənim 2 dənə, 3 dənə orada işlərim var, heç birinə baxılmayıb, Sabirabad polisində. Dəfələrlə də demişəm, bu arada bildirmişəm. İnan Allaha, mən deyirəm, mənim işimə baxılmasa, mən özümə qəst eləyəcəm, mən demişəm bu sözü. Özlər də bilir ki, mən əsəbi xəstə adamım. Bilirlər, mənim vəziyyətimi bilirlər. Ki, mən əziyyət çəkirəm, kasıbçılıqla, mən 130 manat 2-ci qrup əlilliyinə mən pensiya alıram. Gedir oradan buradan da, yoldaşımız üstəyəm, gedir kimdənsə bir dənə qızıl götürür, nə, aparır, verir 3 manat, 5 manat xeyrinə, çörək pulu qazanır. Gedib kiməsə əl açmır ki, kiməsə yalvarmır ki, mən haqqım, hüququm bərpa olunsun, mən çox xahiş edirəm. Buradan da yenə deyirəm, özümü tutub birbaşa cənab prezidentə səslənirəm. Mən, bunlar başqa çıxış yolu qoymurlar. Konkret sarmamazlıq edirlər. Mən yandıracam, evimi, eşiyimi yandıracam, ancaq özümə qəsd eləyəcəm. Bunun da bütün məsuliyyəti Sabirabad rayon polisində, bir də Sabirabad rayon prokurorundadır. Yenə bütün məsuliyyət bunların üstündə, üzərində qalır. Mən sözümü dedim.